Türkiye Prezidenti Recep Tayyip Erdoğanla Rusya Prezidenti Vladimir Putin Qarabağı müzakirə edib. Rəsmi məlumatda iki məsələ qeyd olunur. Qarabağda nəqliyyat kommunikasiyası xətlərinin məhsuldarlığı üçün 3 ölkə mütəxəssislərinin bir araya gəlməsi. Türkiye-Rusya Birgə Monitoring Mərkəzinin fəaliyyəti. Birinci məsələ Türkiye bölgədəki bütün işlərdə hərbidən tutmuş nəqliyyat xətlərinə qədər yer almaq istəyir, alacaqdır. İkinci məsələ mərkəzin fəaliyyəti ilə bağlı müzakirənin özündə erməni silahlı birləşmələrin çıxarılmasının tezləşdirilməsini də ehtiva etdiyi istisna deyil. Erdoğanla Putin sonuncu dəfə danışandan sonra Türkiye-Rusya Birgə Monitoring Mərkəzi fəaliyyətə başladı. Ardınca sülh məramlarının Bakının mövqeyi qarşısında geri çəkildiyi bir neçə proses yaşandı. Xankəndidə müharibədən sonra əsas hadisə sayılacaq görüş baş tutdu və budur, Erdoğanla Putin yenidən Qarabağı müzakirə edir. Erməni silahlı birləşmələrin çıxarılması məsələsinin aktuallaşacağı mümkündür. Qarşıdan bahar gəlir. Ermənistan Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Armin Abazyan, Rusiya sülh məramlı kontingentinin rəhbəri General Rüstəm Muradov, Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin sədri Əli Nağıyev və Arayik Artunyan arasında Suqovşanda görüş planlaşdırılır. Axarnyuqdaz xəbər verir ki, bunu Ermənistanın Vatikandakı keçmiş səfiri Ser Sarkisyanın kürəkəni Mikhail Minasyan Telegram kanalında yazıb. Armin Abazyanın bu yaxınlarda Moskva səfəri zamanı razılaşdırdığı gizli görüş yaxın günlərdə Suqovşan yaxınlığında təmas xəttində baş tutacaq. Abazyan, Arutunyan və Nağıyev infrastruktur məsələlərini, əslində isə Artsağın qalıqlarını Azərbaycana inteqrasiya etmək üçün addımları müzakirə etməyi planlaşdırırlar, Minasyan bildirib. Dağlıq Qarabağla bağlı 9 noyabr 2020-ci il tarixli və 11 yanvar 2021-ci il tarixli üç tərəfli bəyanatlara əsasən regiona kollektiv səylərlə dinç həyat qayıdır. Burada təkcə Azərbaycan və Ermənistanın yox, bütün ölkələrin də vahid mövqedən çalışmaları mühümdür. Publika.az RIA Novosti istinadla xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Mariya Zaxarova deyib. Dağlıq Qarabağda son günlərdə vəziyyət stabildir. Ateşkəsin pozulması halı qeydə alınmayıb. Rusiya sülh məramları 27 postda müşahidə aparır. Regionda yaşayan bütün xalqların nümayəndələri arasında dialoqun yaradılması, iqtisadi və nəqliyyat bağlantılarının açılmasına dəstək verməyimiz, tarix və mədəniyyət abidələrinin mühafizəsini təmin etməyimiz vacibdir. Əvvəla dayanıqlı sülh bərqərar olunmalıdır ki, Qarabağa qayıdacaq insanlar bu təməl üzərində həyatlarını bütün istiqamətlərdə qursunlar, Rusiya rəsmisi qeyd edib. Bugün Tərtərin Suqovşan kəndində mina partlayıb. Publika.az xəbər verir ki, bu barədə Telegram kanalları məlumat yayıb. Hadisə nəticəsində Laçın rayonundan keçmiş məcburi köçkün olan, hazırda Tərtərin Seydimli kəndində yaşayan 1988-ci il təvəllüdlü Mahmudov Bəxtiyar Mahmudoğlu həlak olub. Allah rəhmət eləsin. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla Türkiyəli həmkarı Mövlüt Çavuşoğlu arasında telefon danışığı olub. Publika.az xəbər verir ki, məlumatı RIA Novosti yayıb. Agentliyin Türkiyə Xarici İşlər Nazirliyindəki mənbələrdən əldə etdiyi məlumata əsasən, Xarici İşlər Nazirliyi başçıları Türkiyə Prezidenti Recep Tayyip Erdoğan və Rusiyalı həmkarı Vladimir Putin arasında fevralın 18-də baş tutan telefon danışığında gündəmə gələn məsələləri müzakirə ediblər. Nazirlər müzakirələri davam etdirmək barədə razılığa gəliblər. Qeyd edək ki, fevralın 18-də Türkiyə Prezidenti Recep Tayyip Erdoğan və Rusiyalı həmkarı Vladimir Putin arasında telefon danışığı olub. Dövlət başçıları Qarabağ məsələsini, Ağdamdakı Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin fəaliyyətini, həmçinin Liviya və Suriyadakı vəziyyəti müzakirə ediblər. 44 günlük vətən müharibəsi və Azərbaycanın möhtəşəm qələbəsi dosta sevinç, düşməni isə gözdağı verdi. Şanlı qələbə ilə Azərbaycan öz gücünə güc qatdı. Torpaqlarımız işğaldan azad edildi, lakin qələbə sevinci bununla da tamamlanmadı. Sərhədlərin müəyyənləşməsi ilə tarixi Azərbaycan torpaqları olan Zəngəzur və Gorusun müəyyən əraziləri də Azərbaycanın nəzarətinə keçdi. 10 noyabr bəyanatında nəzərdə tutulan bəzi məsələlərin həllini tapması üçün müəyyən zaman kəsiyinə ehtiyac olsa da, bəziləri Laçın dəhlizində Rusiya sülh məramlarının keşik çəkməsini, orada Azərbaycan sərhədçisinin olmamasına əsas gətirərək tarixi qələbəyə kölgə salmaq istəyirlər. Yeni Sabah.az xəbər verir ki, mövzunu şərh edən politoloq Əziz Əlibəyli bir sıra vacib məqamları diqqətə çatdırıb. Politoloq bildirib ki, Laçın dəhlizi məsələsinin təyinatını 10 noyabr razılaşması həll edib.
Hələ dekabr ayının birində ölkə başçısı İlham Əliyev Laçın dəhlizi ilə bağlı danışarkən bildirdi ki, yeni yol inşa olunacaq və dəhliz şəhərdən keçməyəcək. Hazırda yol Laçın şəhərindən keçir. Bu da Ermənistanla orada yaşayan ermənilərin əlaqəsinə görədir. Məsələ ondan ibarətdir ki, yeni dəhlizin inşası 3 il müddətinə nəzərdə tutulur. Amma Azərbaycan tərəfi bu məsələnin daha tez həll olunmasını ümumi razılaşmalara daxil edib. Prezidentin də açıqlamasına istinad etsək, bu iddianı səsləndirə bilərik ki, Laçın məsələsi bir il ərzində öz həllini tapacaq. Əziz Əlibəylinin sözlərinə görə Dağlıq Qarabağdakı digər məsələlər zaman-zaman həll ediləcək. Öncə sərhədlərin müəyyənləşdirilməsi baş verdi, daha sonra digər ciddi məsələlər öz həllini tapacaq. Azərbaycanla Türkiyə arasında əməkdaşlığın möhkəmlənməsi davamlı şəkildə həyata keçirilir və bu iki qardaş ölkə arasında iki tərəfli iqtisadi əlaqələrin inkişafına çox təsir göstərir. Publika.az xəbər verir ki, bunu Ankara'da keçirilən Türkiyə-Azərbaycan İş Forumunda İqtisadiyyat Naziri Mikhail Cabbarov deyib. Nazirin sözlərinə görə iki ölkənin sənaye, turizm, nəqliyyat və ticarət sahələrində çalışan sahibkarlarının forumda iştirakı iqtisadi münasibətlərin yüksək səviyyədə olduğunu bir daha nümayiş etdirir. Mikhail Cabbarov qeyd edib ki, forum çərçivəsində bir sıra sahələrdə, o cümlədən tekstil sənayesi sahəsində də memorandumların imzalanması planlaşdırılır ki, bu da Azərbaycanla Türkiyə arasında daha da sıx əməkdaşlıq üçün möhkəm zəmin olacaq. İqtisadiyyat naziri bildirib ki, hazırda Azərbaycanda fəal şəkildə özəlləşdirmə aparılır. Prezidentin sərəncamına əsasən Azərlotereya, Açıq Səhmdar Cəmiyyəti Türkiyə Respublikasının Demirören Şans Oyunları Yatırımları şirkətinin törənmə cəmiyyəti olan YMT Şans BV şirkətinə müqavilə əsasında idarə etməyə verilir. Bundan əlavə mədən sənayesində türkiyəli tərəfdaşlarla birlikdə bəzi qızıl və mis yataqlarının istismarına yönəlmiş daha bir memorandumun imzalanması gözlənilir. Nazir vurğulayıb ki, Azərbaycan Prezidentinin rəhbərliyi altında erməni işğalından azad edilmiş əraziləri abadlaşdırılacaq və bu iki ölkənin sahibkarları üçün böyük imkanlar açacaq. Bu istiqamətdə işlər artıq başlayıb. Birgə Azərbaycan-Türkiyə İnvestisiya Fondunun yaradılması iki ölkə arasında böyük məsələlərin və böyük layihələrin, o cümlədən birgə texnologiyaların mübadiləsinə yönəlmiş layihələrin həyata keçirilməsi kimi təşəbbüslər vəzifələrimizin daha sürətli icrasına kömək edə bilər. FETÖ ittihamı ilə hazırda Türkiyədə həbsdə olan Azərbaycanlı iş adamı Mübariz Məsumovun Palmalı şirkətinə məxsus 12 gəmdə çalışan 150-yə yaxın işçiyə ödəməli əmək haqqı borcunun həcmi 3,2 milyon dollar ötüb. Türkiyə mediası yazır ki, Palmalı Holding'in gəmilərində qalan dənizçilər aclıq aksiyasına başlayıblar. Onlar aylardır ödənilməyən maaşlarını və evlərinə qayıtmalarına icazə verilməsini tələb edirlər. Dənizçilər bildiriblər ki, Aralıq dənizinin limanlarında aylardır tərk edilmiş 12 gəmidə kifayət qədər qida və su ehtiyatı yoxdur. Amma şirkət onları deyil, gəmilərin taleyini düşünür. Bloomberg'in hesabatına görə, ötən ilin mayından Beyrut limanında atılıb qalmış və borca görə limanı tərk edə bilməyən dənizçilərə 9 günlük aclıq aksiyasından sonra əmək haqqı borcunun 40%-dən azı 114 min dollar ödənilib və onlar evlərinə qayıdıblar. Kapitan Nağdəliyev tankerinin 44 yaşlı kapitanı Samik Nəbiyev bildirib ki, anası xərçəng xəstəsidir və buna görə Azərbaycanı geri dönmə məcburiyyətindədir. Nəbiyev və heyəti üzvü şirkətin yerinə təzminat ödəmək istəyən sığorta şirkətinin təkliflərini qəbul edib. Kapitan Nağdəliyev tankeri ötən ilin mayından Beyrut limanındadır, amma şirkət işçilərini düşünmür, kapitan Nəbiyev deyib. Qeyd edilib ki, ötən ilin noyabrında gəmi heyətinin 8-in evlərinə geri dönməsinə icazə verilib, lakin kapitan Nəbiyev və 3 işçiyə gəmini tərk etməyə icazə verilməyib. Beynəlxalq Nəqliyyat İşçiləri Federasiyası da hesabatında Aralıq dənizində tərk edilmiş gəmilərdə çalışan işçilərə 3,2 milyon dollar maaş borcunun yarandığını açıqlayıb. Lakin Palmalı Holding'in təmsilçiləri gəmidə qalan dənizçilərin fəaliyyəti ilə bağlı federasiya ilə danışmaqdan imtina ediblər. Federasiya gəmidə qalan dənizçilərə humanitar yardımlar edib. Bununla yanaşı şirkətin liman rəhbərliklərinin və gəmilərin qeydiyyata alındığı ölkə olan Malta səlahiyyətləri ilə maaşların ödənilməsi və dənizçilərə evlərinə qayıtmağa icazə verilməsi üçün danışıqlara da başlanılıb. Federasiyanın Ərəb ölkələri və İran üzrə regional koordinatoru Məhəmməd Arraçedi bildirib ki, gəmiçilər evlərinə dönmək üçün aclıq aksiyasına başlayıblar. Yeməkləri və suları bitmək üzrədir. Bildirilir ki, Mübariz Məsumov saxlanıldığı Silivri həbsxanasından bəzi gəmilərə məktub göndərib. Xahiş edirəm, gəmilərə sahib çıxın və səbirli olun yazıb. Lakin kapitan Nəbiyev deyir ki,
Mensumov ve Palmalı bize sadece yalan söyledi. Bizi Livan'da terk ettiler ve hiçbir yardım göstermediler. Məlumatda o da deyilir ki, Rusya, İngiltere ve Almanya'da Palmalı Holding'in borçlu olduğu şirketler Holding'i mahkemeye veriblər. Ermənistanın eks-prezidenti Robert Koçaryan fevralın 20-sində miting keçirəcəyini elan edib. Bu miting Azərbaycana qarşı revanşizm və Qarabağla bağlı Paşinyana qarşı ittihamlara həsr olunacaq. Koçaryan Qarabağ kartından istifadəyə əl atmaqla hakimiyyəti gəlməyə çalışır. Qeyd edim ki, artıq Ermənistan əhalisi üçün Qarabağ gündəlikdən çıxıb və Koçaryanın revanşizm və Qarabağla bağlı açıqlamaları Paşinyan əleyhinə mitingi ermənilər üçün əhəmiyyətli deyil. Yeni Sabah Nöqtəz xəbər verir ki, bunu politolog Məhəmməd Əsədullahzadə qeyd edib. Politologun sözlərinə görə, ermənilər bir daha Azərbaycanla müharibə etmək fikrində deyirlər. Ermənistanda noyabrdan başlayaraq 17 siyasi partiyanın birləşdiyi Vətənin Xilası naminə birlik Vazgen Manukyanın başçılığı ilə Paşinyana qarşı kütləvi şəkildə təsirli mitinglər edə bilmədi. Koçaryan bunu bacaracağını və nüfuzunun olduğunu deyir. Amma Robert Koçaryan da Vazgen Manukyan kimi rasional və progresiv bir vədlər vermir, yalnız Qarabağ deyib durur. Ona görə də onun elan etdiyi mitinglər kütləvi olmayacaq və ermənilər üçün Koçaryan və Qarabağ səhifəsi bağlanıb. Onlar bir daha Azərbaycanla müharibəyə getmək fikrində deyirlər. Hazırda Nikol Paşinyanın Ermənistanda alternativi yoxdur. Koçaryanın əsas hədəfi hərbi çevriliş etməkdir, amma ona münbit bir şərait yoxdur. Çünki Ermənistan əhalisi onun bu hərəkətini qəbul etməyəcək. İkinci variantla yalnız etirazlarla nəyəsə nail olmağa çalışır. Təbii ki, Koçaryanın hakimiyyəti Azərbaycanla vəziyyəti mürəkkəbləşdirə bilər, deyə politoloq sözlərini tamamlayıb.